Şənlik mərasimlərinin müəyyən edilmiş tələblərə uyğun təşkili məqsədi ilə Daxili İşlər Nazirliyi, Qida Təhlükəsizliyi Agentliyi və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin nümayəndələrindən ibarət qruplar müvafiq məkanlarda monitorinqləri davam etdirirlər. Aparılmış monitorinqlər zamanı şənlik mərasimlərinin keçirildiyi obyektlərdə Nazirlər Kabinetinin müəyyən etdiyi şərtlərə əməl olunması vəziyyət araşdırılıb. Həmin şərt və tələblərin pozulması hallarının qarşısı alınıb. 50 nəfərə qədər iştirakçı sayı olan toy şənliklərində tibbi maska tələbi qorunmaqla iştirakçıların COVID-19 peyvənd və immunitet sənədində olması mütləq deyildir. 50 nəfərdən 150 nəfərə qədər iştirakçı sayı olan toy şənliklərində COVID-19'a qarşı peyvənd və immunitet sənədində olması mütləqdir. Şadı sarayın zalında masa arası məsafə, işçilərin tibbi maskadan istifadə etməsi və əlcəkdən istifadə etməsi, eyni zamanda işçilərin minimum 80%-nin birinci doza peyvənddən keçməsi və şənliyə gələn iştirakçıların COVID-19'a qarşı peyvəndin veya ümumiyyət sənədinin olması yoxlanılacaqdır. Məkan ve toy sahibləri aparılmış danışıqlarla müvafiq qaydalar bir daha onların diqqətinə çatdırılıb. Yaranmış hallar yerində caradan qaldırılıb, toy mərasimlərinin qaydalara uyğun keçirilməsi təmin olunub. Dövlət orqanları tərəfindən yoxlama aparıldı. Aparılan yoxlamaların nəticələri hər bir şeyin qaydalara uyğun olduğunu göstərdi. Biz dövlətimizin, hökumətimizin keçirdiyi bütün tədbirləri dəstəkləyirik. Xatırladaq ki, Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən 2021-ci il iyulun 1-dən müəyyən edilmiş şərtlər nəzərə alınmaqla şənlik mərasimlərinin keçirilməsinə icazə verilib.